Yaz önünde trafet var ve açıq aydın Sprinter bak buradan sərnişin daşımayla məşğuldur. Hətta yolun bu hissəsində də açıq aydın görürsünüz ki, bazar günüdür və ictimai nəqliyyatın işləmədiyi gündə çox rahatlıqla bax bu çox sərnişin tutumu olan Sprinterlər sərnişin daşımayla məşğuldur. Bax Daxili İşlər Nazirliyi operativ qərargah Azərbaycan polisi, yol polisi, gözünüzü açın və baxın. Əminəm ki, şəhərin onsuz da hər yerində kameralarınız var və çox yaxşı görürsünüz ki, ictimai nəqliyyatın bildiyiniz kimi şənbə və bazar günləri işləməsi qadağandır, avtobusları bağlayıbsınız. Absurd bir qərardır. Mən şəxsən istəyirəm ki, 6 bazar avtobuslar işləsin. Yəni, bu absurd bir qərardır, bu öz yerində. Amma, bax, bunun sayəsində indi kimlərinsə cibi doğru. Hər halda, İndi izləyici ora yazacaq ki, kasıbdır, pul qazanır. Xeyr, Sprinter sürən bu kasıb deyil. Bir deyil, iki deyil. Şəhərdə hal-hazırda yüzlərcə, bax belə Sprinterlər sərnişin daşıma ilə məşğuldur və onsuz da olan sonda kasıb olur. Yəni, varlığı üçün fərqi yoxdur. Amma nəticə etibarilə, bax, şənbə bazar avtobusları bağlayırsınız. İndi, bax, belə bir Sprinter tipli marşrutkalar da yenə eyni qaydada işləyir. Yaxşı, bəs bu ictimai nəqliyyat olunub nədir? Sual verirəm Dövlət Yol Polisinə, Daxili İşlər Nazirliyinə. Yəni, şəhərdə hər yerdə kameralarınız var. Göydən uçan quşdan belə xəbəriniz var və şəhərin mərkəzində işləyən bu sprinterləri siz görmürsünüz. Hətta önündə çox rahatlıqla trafik qoyublar. İndi mən yenə başqa sprinterləri də sizə çəkib göstərəcəm. Baxın. Ya bir yolluq bu avtobusları, metronu açın, xalqımız rahat işini görsün, ya da ki, bax, belə qanunsuzluqlara göz yummayın. Bax, indi saxladı sərnişin götürmək üçün. Adam da, yəni, açıq-aşkar gizlətmir, açıq-aşkar formada işləyir. Ön hissədə 20 yanvar sözünü yazıb, yəni, açıq-aşkar işləyir. Bu sprinterlərdə ucuz bir texnika deyil ki, bunu geçsin bir kasıb alsın. Yəni, sadə vətəndaş ala biləcək bir ucuz bir texnika deyil. Hamınız çox rahat bilirsiniz, saytlarda var. Son model sprinterlərdir. Bax belə, gördüyünüz kimi hər iki istiqamətdə də işləyir. Üzü 20 yanvara, üzü Nərmanova. Hər bir istiqamətdə işləyir. Bax, belə gəlir, avtobus kimi dayanır. Sərnişin yığır. Yəni, bir yolluq açın bu. Avtobusları millət əzab çəkməsin. Kimlərinsə də fürsətdən istifadə edib, hansısa qanunsuz əməllərlə cibləri də dolmasın. İndi şəhərdə reydlərimi davam elətdirirəm, çəkilişlərimi. Siz də dəyərli izləyicilərimiz, avtobusların, metronun şənbə və bazar günü işləməsini istəyirsinizsə, bu çəkilişi paylaşın. Əgər hə deyirsinizsə, inşallah ki, səsimizi adiyyatı qurumlar eşidərlər. Bu xalqın səsini eşitmək lazımdır, bu xalqın problemlərini görməzdən gəlmək olmaz.